Ürək toxunduq. Bir balaca bir sözüm var. Ürəkdən şeir deyəcəksən? Yox, ürəkdən şeir deməyəcəm. Mənim bu yaxınlarda başıma hadisə gəldi uğurluqla bağlı və bir neçə saytlar 6000 pulunu aparıblar maşından. Maşını ehtiyatsızlıq ucbatından pəncərəni açıq qoymuşam. Hara getmişdin qoyub? Studiyaya getdim. Maşını açıb studiyaya getdin? Hə, o bilmədim yəni açıq qalıb. Bilsəm onu bağlayardım. 6000 hardan idi o pul səndə? 6000 3 gün 4 günün toy pulusuydu o yəni. O evdə olmalıdı. O 6000 kimsə bir saxlamışdım maşınımda da evə getmədim. 6000 kimsə mən İndi bax. Kama bilər o məsələni. İndi bax, əgər kimsə... Kimsə? Kəmalə, bunu... Yazıq Kama. Kəmalə, bunu kimsə verib birədi ki, 6000. Nə olar? Yaxşı, kimsə versəydi, o mənə... Toyun behi ola bilər də. Yox, yox. Toyun behi ola bilər. Yox, yarım saatlik... 6000 toya gedir bu. Əlbəttə, dəstəklə toya getsə, 10000. Kəmalə, yaxşı dəsən, mənim canım. Yox, düz deyir. Əz dəstəklə əslində belə baha gedir. Belədir də qiymətlər. Zaur, onu demək istəyirəm. Burada Nəsimi Polis İdarəsinə 21-ci bölməyə bizim çox bölmədi, teşəkkür bizim edirəm. Bizim bölmədi, bizim rayonda. Bəli, çox teşəkkür edirəm onlara. Tapdılar. Bütün əməkdaşlarına. Bugün oğurlanan pulum, sabahlarım günorta həmin insanın verəcəklə alındı. Və qəhbiyyə qədər alındı. Hətta soruşa da bilərsiniz. Bir onların polis əməkdaşı məni yığdı ki, Nəfəs xanım, doğrudan da halal pulun üstündən 1 manat da götürülmür. 6000-in 6-sına gəldi mənə çatdı. Bütün teşəkkür edirəm polislərimizin. Mən həmən vaxtı məhliyə dönəndə əlində bir salfetka satan oğlan var idi. Mən əslində onun simasından gördüm ki, bu salfetka satan deyil. Bəli. Kamerada da düşüb. Bilmirəm yaşını, amma 4 dəfə həbs olunubdu və yenidən axtarışa verilibdi. O da sağ olsun. Sən də pulu evə qoy, kassa qoy, evdə bağla, açar da. Mən səlgəsiz eləyirəm, valla. 6000 pul az döyük, Kəmalə. Yox, 6000 əlbəttə, 6 manat da bugün puldur. Mən başa düşürəm, əlbəttə musiqiçi əziyyətlə gedir pul qazanır. Təbii, əziyyət, halal pul. Amma yəni o bir gündə olan deyil, Zaur. Bilirəm, bilirəm, səni bilirəm, bilirəm. Bir gündə olan deyil, neçə günlərin puludur.